Şəhərin mərkəzində, bizim məktəbin heyətində, bizim evin yanında belənçinə-belənçinə salxumlar sallanırdı. Orada iki dana üzüm ağacı var idi. Biz də xüsusi məftuldan düzəltdiyimiz istikana yığardıq o üzümləri. Uşaqlarla məktəbin həyətində onları yiyərdik. Baxırsınız mənə belənçinə, deyirsiniz yağının üçün Çingiz belə mənasız danışır. Dostlar, bura çıxanların əksəriyyatı 30 il ərzində onların danışığını heç kim başa düşmədi. Mən də adətən ananı saxladım, dedim qoy axıra qədər heç kim heç də başa düşməsin.